Bile. Zapsi'de başladı ve fail harda duş alır. Yani testin faili. Madem gider Avogadro kanunu burada çıktı. Test 5'ten kalmıştı bizim şey. Yani Evet. test 5'ten tamam. Bir de bunu niye belirliyor ki? Burada Ctrl J var. Burada show in folder. Burak. Chrome da bizim işimizi çetinleştirip. Tak açıldı. Deməli test 5'e test keçək. O kalan 10 sualı testsiz baxaq. Çünkü sual kalmağı yaxşı şey değil. Sonra tənliklerden bir yerde işleyelim. Bu neçəncidir? Uşaqlar bu 4'dür. Ve bu da bizim 5. Burada 5'te de biz keçen hafta baktık. Tam 10'a kadar baktık deyəsən. 11'e baktık mı? Yadıma salın. Hayır, onu da baxmadık. Onu mənə vermişdiniz. 11 sənə vermişdim. Hayır, onu mənə vermişdiniz. Yani onu yazmamışdıq. Tamam. Onu yazmamışdıq. Hayır, şəklini çəkib atmalıydım. Mən dərsi dayandırdıq. He, başa düşdüm. Aydındır. Onda elə Səmadan başlayaq. Mən bura 10 yazım. Sonra Səma sən yavaş yavaş göndər. Mən bura 10 yazım. Bir dənə. Sorry, Səma yazım. Onun sualı. Aha, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Gözləyim uşaqlar. Səmanın adını yazım. He, 11. Əllər görək. Emil 11 üçün əlini qaldırır. Başqa var mı 11 üçün? Yoxdur. Emil'e yetdi. Tamam. Emil, 12 üçün. 12 üçün. Yine yeni adamlar. Yine mi? Esmer, Nermin, Remzi. Ne oldu abla size? Siz evvel daha fazlaydınız ki. 12'ni isteyen. Yaxşı, hələlik gözləyirəm uşaqlar. Yəni ki, siz baxın. Ola bilməz ki, 20'ye qədər heç bir sualı həll edə bilməyəsiniz. Biz Emil'lə Səmanın həllərini alaq. Ondan sonra mən yenə soruşacağım. Kim hansını istəyər deyə. Belə. Götürdük. Siz baxın. Çalışın ki, həll edin heç olmasa. Bir dəqiqə burada şey. Hə, burada. Atmışsın. Çox yuxarı getmişəm. Mən ona görə görmürəm. Hə. Səmanın həlli burada. Gəlin Səmanın həllini verək ekrana. Aha. Səma buyur. Hara getdi o? Heh, buyur. İzah edin Səma. Evet, burada vəzə 48 tam %10 vursun 10^23 böldüm 6^2 vursun 10^23'e 1 mol da olan moleküller sayına burada 8 aldım ve bu H2 SO4'tü Bir dakika, bir dakika, bir formülümüz dakika, bir dakika. Sema, sen yazdığını okuyursan ama ben izah istedim. Yani niye bunu böldük, alınan yani. cevap nedir, böyle danış. Çünkü burada vermişti ki 48 tam %16 vurursa 10^23 sayıda oksigen atomu var. Ve biz de mol sayını tapmalıydık evvelce. Yani daha doğrusu orada ne kadar oksigenin olduğunu tapmalıydık. Ve bildik ki 1 molda da 6^2 vurursa 10^23 sayıda molekulumuz var. Ona göre böldüm ve 8 aldım. Demek ki bana 8 tane oksigen lazımdı. Ve Xeyr, 8 molda, mol denendi ona, dene deme, dene başka şeydi. normal... Aha. Oksijen lazımdı. Ve burada formülümüz H2SO4'tü. Eğer biz 8 oksijen olmamız, yani 8 oksijen olmamız istiyorsa formülü 2H2SO4 kimi yazmalıyıq. Ve buradan da H2SO4'ün özünün emeri 98'di. Ve onu da 2'ye vuranda 196 gram. Belə, uşaqlar kiminsə sual var mı? Səmanın əlliyi ilə bağlı. Baxın, mən təkrar eləməkdən yoruldum. Əgər sual varsa verin. Qoyun izah olunsun, düşsün videoya. Onsuz da sonra açıp bakırsınız videonu. Bu cür sual verməyəndə üstündən keçib gedirik. Sonra baxsanız da onsuz da videoya bir şey tutmursunuz. Nicat buyur. Nicat nəyi deyirsən? Ay Nicat buyur, eşidirəm. Nicat mikrofonu aç. Sen... Oy da Nicat koşulmak istiyordu. Bir de yazı uşağı. Fikir vermedi. Meyle bildim el kaldırır. Bir tane Nicat'a yazın bir de koşul diye. Admit var idi karşısında. Nicat bir de koşul. Aha, bir tane bakalım tattık mı? Tattık. Nicat buradasan mı? Koşuldu çıktı. Sağ olsun. Görək. Hə, neyse, o Nicat gəlində qəbul edəyək. Uşaqlar, Səmanın həlli ilə bağlı başa düşmədiyim bir şey var mı? Yəni, hər şey crystal clear-sa keçək. Yəni, yoxsa any issue varsa o zaman
Bir də izah edək və ya necə. Yaşıq, Emil Həllini gətirirəm. Deməli, Emil indirdik və ekrana verdik. Bunu fırladaq. Emil, buyur. Yaxşı. Tərkibində eyni sayda oksigen atomu olan CO2 və NO2 qazları qarışdırılmışdır. Qarışığın orta molekulyar kütləsini hesablayın. Mənim burada atomlar sayı bərabər olmaq üçün mən bunlar fərqli-fərqli molların dəyişdirməliyik. Deməli, burada CO2-dən mənim götürəcəyik 2 mol. Çünki mən CO-dan 2 mol götürəcəyik mən NO2-dən də ki 1 mol. Çünki mən NO2-də 3 atom var, bu birisində 2 atom. Sonra mən onları deməli CO2-dən 2 mol 2 mol götürəndə mən bunların atomları sayı bərabərləşir. Bunlar da 1 mol. Bir dəqiqə. Oran bir dəfə izah edeyim, davamını sən gələrsən. Bizdə söhbət oksigen atomlarından gedir. Yəni CO-nun var 1 oksigeni, NO2-nin var 2 oksigeni. Biz bunları bərabər eləmək üçün hər zaman CO-nu NO2-dən 2 dəfə böyük götürməliyik ki, oksigenlər bərabər gəlsin. Yəni bu məncə işə hamıya aydındır. İndi davam elə. Sonra mən bunları götürürük. Deməli ki, birincinin mol sayını onun əmərinə, ikincinin mol sayını onun əmərinə vururuq. Yəni 2-ni 28-ə, 1-i 46-ya bölürük onların mol saylarının cəminə, yəni nüllərin cəminə. O da düşür mənim 34. Orta molekulyar kütləsi də 34 olur. Kimin sualı var? Yəni məncə normal izah elədi. Bu vaxta qədər də buna aid bir çox məsələ həll etmişik. Məncə aydın olmalı idi. Kimin zərrə qədər belə olsun şübhəsi və ya sualı varsa, verin sualınızı, mən buradayam. Özüm izah edeyim, düşsünüz abisə. Yoxdur. Tamam, necə məsələdir. 12-dən başlayaq bir də bölüşdürmə əməliyyatına. Bu dəfə çalışın, əllərinizi qaldırın, mən sizi görüm. 12-ni istəyənlər. Baxın, bayaq sizə də vaxt da verdim ki, düşünəsiz deyə. 12-ni kim istəyir? Uşaqlar, 12-ni kim istəyir? Hamı sakitcə durub baxır ki, qoy görək 12-ni kim yazacaq, biz də köçürdük. Görək kim yazdı, biz də köçürdük. Yaxşı. Mən yazamadım, deyə mən. Mən də götürüm. Bilim, Səmoya verdik, Səmo. Tamam, Səmo özü üçün öyrənir, hər kəs özü üçün. 12 kim istəyir? Əl qaldırırıq. Emil, Səmo, başqa? Aha, bir nəfər çıxdı, Nərmin. Nərmin verdik sənə. Bu getdi sənindir. Deməli, Nərmində. Sonra 14-ü kim istəyir? Fəal olaq, biraz əlləri qaldıraq. Emil bari yenə başqa. Asandır, çox şifayı gözəl bir sualdır. Şıx Seyidov hanı o, burada olsaydı, deyərdi ki, yox, bu mənlik. Mənim o qoşulmayacağım. Nərmin, istəyirsən bunu da sən? Mən 13-ü tam deyə bilmərəm, olan 14-ü deyəsəm. Tamam, 14-ü sənə yazdıq. 13-ü kimə dəyişək? Məlim, mənə. Tamam, verdim 13-ü sənə. Nərmin 14-dür. Uşaqlar, çalışın, sual izah edeyim. Belə qonaq kimi gəlib getməyin. Və o qonaq kimi gəlib gedənlər nə burada, nə başqa bir yerdə öyrənə bilməyəsiniz. Mən sizə açığın deyirəm. Baxmaqla öyrənmək olsaydı, indi pişik yox idi. Hamı qəssab idi. Buna Emil dedik. Sonra, burada nə var? Deməli, 14, 15. 15 istəyən. Əlləri qaldıraq, biraz fəal. Emilə, sən də yatmısan. Niyə iştirak eləmi sana, Emilə? Çox pasivlikdir, Emilə, olmaz belə. Emilə, 15, 16, 17, 18, 19, 20. Hansınsa götür. Uşaqlar, 15 istəyən varmı? Emilə, səsin gəlmir. Mikrofon açıqlama, səsin gəlmir. Yoxdur. 16-nı, 15-i mən yazdım. 15-i. 15 kimsə istədi, deyəsən. Turan, hansını istəyirsən? 16-nı mənim. 16-nı, tamam, 16-nı Turana yazdıq. Ay, sol, Turan bu belə iştirak edin uşaqlar. Bir dənə də olsa tapışırıq yazın. Sonra bunu mən yazdım hələ ki. Yəni, özümü yazdım. Olmasa sonra baxaram, sizə verərəm. 17-ni istəyən? 17-ni, yenə 2 nəfərimiz var. Cəld olun biraz 17-ni. Olmaz belə uşaqlar. Qonaq kimi gəlib getməyin. Yaxşı, gözləyirik hələlik. Bəlkə yenə çıxacaqlar. Olmasa yenə də Səmayla Emildən birinə verəcəm. Gəlin, getdik. Deməli, neçə qalmışdı uşaqlar? 12-ni bölmüşdük Səmaya. 12
Var mı sen o grupta? Ben gönderdim. Güzel. Bakalım görək. Sema gönderip, bəli, indirək və verək ekrana. Niye safran etdiyik buna və buyur. Burada bize deyir ki 8 gram CH4 ve 0,25 mol C3H2O var. Oksigen birləşməsində bərabər sayda atom var və ikisi müəyyən eləməyimiz istəyir. Biz burada əvvəlcə CH4-ün mol sayını tapmalıyıq və belə baxdıqda 1 molda 16 qramdırsa, x molda da 8 qramdır və burada 8-i, yəni x-i 0,5 mol alırıq. Və 0,5 mol CH4-də əvvəlcə belə eləyirik ki, 0,5 ilə topluyuruq 2-ni, buradan alırıq 2,5. Və daha sonra 0,25-də karbon 3HXO idi. Bu da 1-1 vururuq, yəni 0,25 3-ə vururuq, 0,75. Bundan topluyuruq 0,25 x-ə vururuq, 0,25 x və 0,25 ilə 1-ə vuranda 0,25 alınır. Və bunu toplayanda 1 plus 0,25 x alırıq. Və biz də bildik ki, bunlar bir-birinə bərabərdir. Yəni, bərabər sayda atomlar var. Deməli, 1 plus 0,25 x bərabərdir, bayaq hesabladığımız 2,5-ə. Və buradan 0,25 x bərabərdir 1,5-ə və buradan da x-i 6 tapmış oluruq. Sema, sen bu yıl olimpiyadaya git. Ne, hakikaten. Git, sen mi sözümdür? Çünkü her üsulun, ya, hakikaten bunları özün yazsansa, köməksiz yazsansa, mühteşem düşünmə qabiliyyətim var. Bəli, gözəl, çox gözəl. Yəni, mən açığı bunu yazsaydım, bana belə bir yolla yazmayacaktım. Teşekkür ederim. Başka kimin Sema'ya sual var? Həlim. Bəli, orada iki ardan geldi. Buyur Sema. Orada əvvəlcə belə hesabladıq ki, 0,5-i vurduq karbon indeksinə, o elədi 0,5, amma 0,5-də hidrogen indeksinə vurduq 4, o da elədi 2, toplamalıydıq ümumi, atom sayılarını tapmaqdan ötürü 2,5 elədi o da. Həmən başa düşün. Başqa sual? Bax, Emil məsələni analiz edir, ona görə sual verir. Siz isə izləyicisiniz, ona görə sual vermirsiniz, bax, bunu mən sizə deyirəm. Yoxdur sual? Prosesin içinde değil, size qırağındasınız. Qırağında baxırsınız. Olmaz belə, eləməyin elə uşaqlar. Vallahi özünüzə ziyan edirsiniz. Neysə, bu belə səmadan aldıq həllini düşdü zapisə baxarsınız sonra. Lazım olsa belə. Getdi irəli. Emil, göndərmisən növbətini? Aynen. Mən istəyirəm cəbri sula vaxt qalsın. Ona görə hər məsələnin üstündə çox vaxt itirmək istəmirəm. Çünki cəbri sulda sizin üçün önəmlidir. Birazdan tənliklərə keçəsiniz və onu axtararsınız. Buyur Emil, izah. 5,6 litri 3,5 N gram olan qazın azota görə nisbi sıxlığını hesablayın. Mən 5,6 litri 3,5 N isə 22,4 litri X olacaq. Mən qazlarda olduğu üçün. Burada X-i 14 N tapırıq. Sonra deməli azota görə nisbi sıxlığını tapdığımıza görə 14 N-i bölürük 14-ə düşür N. O da mənim D variantı. Kimin sualı var? Buyurun, analiz edin, sual verin. Görünmürsə yaxınlaşdırım, yəni izlisə. Sual yoxdur. Gözəl, Emil yaxşı izah edib onda. Deməli, bu tərəfdə biz kimə vermişdik? Bir dənə baxaq yuxarıda. Nərmin götürmüşdü birini, sonra birini mən yazacaqdım, sonra birini də Turan yazacaqdım. Turan yazdı. Belə, Nermin göndermişsən mi grupa? Ya da şifa idi mi? Mən şifa edilsem olar. Olar, de, izah elə. 1 litre 20,4-dürsə, demək bir 125-dir, 20,4-ə x-dir. 20,4 bölük, bir tam 125-ə. Böl deyersen narahat olma, buradayız. Ne oldu Nermin? Seni gözləyirik, vaxtımız gedir. Nermin 8 alır, gedirsen. Nermin de görək, neçə alındı? Mən de 28 aldım. Gözəl, damlıyor. Nisbi makul
Sırası 28'de 30'de de birinci doğrudur. Birinci sıkılma oksijen sıkılma çoktu. Ha, kütlesi oksijenden çoksa sıkılığı da çok olardı ama oksijenden çok değil de kütlesi oksijen içedi. Oksijen 32'de. Bu 28'de sıkılığı bundan çok değil. Oksijenden çok değil. Bu sefti. Hidrojene göre 20, sıkılığı 28 olabilir mi? Hayır, ben 3'de sef. Doğru cevap A. Süper. Yalnız bir. Belli. Babela, bir ürehli ol. Narahat olma. Bacararsan. Güzel. Təbriklər. Sualınız var mı 14-lə bağlı? Yəni, hətta Nərmin belə tapışırıq izah edirsə, burada bəzi uşaqlar bilməm, yəni, vəziyyət gərgin. Yaxşı, getdi irəli. 15-ə gəlmişdik, mənə vermişdiniz 15-i. Bu da nə yazır ki? Qaz halında olan maddədir, həcmi var, kütlələr var, M, belə, V, belə. X-in Y-ə görə nisbi sıxlığını hesablayın. İndi burada biz bir şeyə fikir verək. Baxın, bunun həcmi 2V olanda kütləsi M olur. Bunun həcmi V olanda kütləsi 2M olur. Onda mənə deyin görün, bunlardan hansı daha ağırdır. Elə hətta birinci bunu düşünək. Mənim bərabərdir məncə. Niyə bərabər olur ki? Biri ağırdır. Biri ağırdır, biri ağırdır. Aha. Azot? Yox, elə yox da. X, Y-dir. X ağırdır, yoxsa Y ağırdır. Və bu məntiqlə tutmalısınız bunu. Hələ nə qədər ağırdır demirəm. Ha. Biri ağırdır sadəcə deyirəm. Hansı ağırdır? Uşaqlar, asandır. Diqqətlə baxın. Bunu 2V götürüblər, M gəlib. Bunu V götürüblər, 2M gəlib. Sən, Turan, de görüm. Məlməz ilir ağır, deməli. İlir ağırdır. Təbii ki, düzdür. Düz düşürürsən, qorxma. İlir ağırdır. Çünki, fikir verin, X-dan 2V götürüblər. Yəni, həcmini Y-dən 2 dəfə çox götürüblər. Yenə kütləsi gəlib kimə çatmayıb. Y-ə çatmayıb. Amma Y-i bircə dənə V götürən kimi həcmi gəlib X-inə inib, keçib. O zaman Turan dediyi kimi hansı ağır olub? Evet. Ediyoruz. Bəli. İndi, Y ağır olubsa, indi gəlin məntiqlə düşünək. Y, X-dan nə qədər ağır olub? Bunları bərabərləşdirmək istəsəydiniz. Gəlin, indi düşünək ki, ikisini də, belə deyək, daha həcmini V götürdük. Bak, bir dənə belə bir fərziyə. Emilə, buyur, nəsə deyirsən? Emilə, səsin gəlmir, bayaqdan. Nəsə deyirsən, amma biz səni eşitmirik. İstəyirsən, çıx təzdən qoşul. Yəni, görürəm orada nəsə demək istədiyin, amma şey yoxdur. Səs yoxdur. Hə. Oldu. Emilia yazır ki, ağır olur. Emilia'da deyəsən, mikrofon problemi var. Bəli, ağır olur Emilia. Hə, indi uşaqlar, gəlin bunların həcmlərini eyni edək. Kütlələ, bilirsiniz necədir? Burada ikisi də fərqli olanda mən müqayisə apara bilmirəm daha. Birini eyniləşdirməliyəm ki, müqayisə apara bilim. Yəni, bu müqayisənin təməl şərtidir ki, nəyəsə görə eyniləşdirməlisiniz. Misal üçün, belə deyək də, eskalatorda iki adam durub, misal üçün deyək də, biri aşağı pillədə, biri yuxarı pillədədir. Baxırsınız ki, misal üçün, yuxarı pillədəki hündürdür. O, elə deyə bilmirsə, gəlir bu adamları eyni pilləyə indirəsiniz və ya gözləyəsiniz ki, eskalatordan düşsünlər, sonra deyəsiniz ki, hansı hündürdü, hansı alçaqdır. Ona görə bir kriteriyanı eyniləşdirməliyik. Biz də burada həcmi eyniləşdiririk. İndi gəlin düşünək ki, hər ikisinin həcmi olsun V. Baxın, hər ikisinin həcmi olsun V. Ya da hər ikisinin həcmi olsun 2V. İndi fikir verin. X onsuz da 2V-dir. X-ə dəymirəm. Amma Y-i 2V eləsəm, M-in qiyməti hara çıxar? 4 demə. 4 demə. O zaman neçə dəfə ağır olacaq? 2 dəfə. 2 dəfə. 4 dəfə, bəli, 2 dəfə yox, 4 dəfə. Çünki o M olur, o da 4 M olur. Aydındır? Sualınız var mı? Varsa bir deyim, bir deyiz daha edeyim. Yani problem yoxdur mənim üçün. Yoxdur ki. Tamam, o zaman gözəl. Turan şifaydı mı bu, yoxsa yazırsam mı? Şifaydı de. Bir mol azot qazı üçün hansı ifadələr doğrudur? Həcmi normal şəraitdə 22.4 litrdir. Düzdür, qazların həcmi 22.4 litrdir. Sıxlığı 1.25 qram bölünsün litrdir. Bu da düzdür. Qazların onu hardan sıxlığı... bildik? Bir dəqiqə, onu hardan bildik ki, sıxlıq o qədərdir? Necə hesabladın? Mənim qazların sıxlığı 1.25 qədər olmur. Yox, o sıxlıq üçün vahid şey işləyə yoxdur ki, hər yerdə dəyişə bilər. Kim deyər, bu sıxlığın 1.25 olduğunu necə bildik? Başqa, Səmədən başqa? Bu nətər bildiniz ki, bu düzdür? Səmədə görək nətər bildik?
Burada biraz da bir sıxılı tapmalıyıq ve düzgün istifadə edirik. Yol bərabər de en bölünsün ve. Ve biz burada n'in 28 olduğunu bilirik. Ve de 1 molda 23.4 getirdi. Bölür 23.4'e ve biz tam %25 alırıq sıxılı. Doğru, doğru. Emilia'da yazdığı kimi 3 tane 23.4'e bölürük yazın. Doğrudur. Ve doğrudan da bir %25 çıxır. Daha mı ilə? Duran? Bir dögünün yerine nisbi sıxılı yetirdi bu səhvdi. O da 14 olmalıdır. Doğru. Bəs necə hesablayırsan onu, Turan? Nətə hesablayıb 14 alırsan? 14-ü bölürük hidrogenin ayrı nə olur? 14. 14-ü bölürük 1-ə 14. 14-ü 1-ə bölmürük əslində. Kim deyər? Düzgün nədir? Hidrogeni görə nisbi sıxlığı. Yox, əl qaldırın. Hidrogeni görə nisbi sıxlığı əslində necə tapırıq? Emil? Mən 14-ü 2-ə bölürük. Sən də düzəltdin, Eylab. Səma deyə görürüm. Mən hidrogenə görə... 28'i 2'ye bölü çünkü 28. Kütle 28. Doğru. N2'nin kütlesi 28 demin. 14 değil. 2 tane azot var. 14 vur 2 edir. Hadi de. N2 yazılır. Azot N2 yazılır. N yazılır. Güzel. Yaxşı. 17, 18, 19, 20. Son 4 şansımız var. Gəlin bölüştürək bunları. Buyurun. 17'ni isteyen. Emre verdik. Getdi Emre dedi bu. 18 isteyen. Ses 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 ses. Geri kalmayın. Aha Emilia istiyor. Emilia ses gelmiyor. Bakın yeter izah edersin. Yaxşı yazdım Emilia. 19'u isteyen. Remzi. 19'du mu Remzi? Remzi 19'du mu? Sesin gelmiyor. Mikrofonu aç. Ben 19'du. Bəli, tamam, götürdüm. Səndə də bu da. Sonra 20-ni istəyən, yenə əlləri qaldıraq. Özümündür. Yaxşı, mənimdir 20. Mən yazım böyrünə. Hələlik, belə. Yaxşı, başlayıq onda. 17-ni demişdik. Emil göndərib yəqin ki, qrupa. Emil, baxaq. Göndərib, açdıq bunu. Safranit və Emil, buyur. Bir dakika gözde bu işini de verir. Aslında bunu bu yana verir ki. Çünkü şeyler bu yana da. Bir dakika bir dakika buraya verir. Aha. Geç de bu yana. Aha. Böyle. Heh. De gelsin. Demeli. Ekran büyüdüğünde ben görmüyorum. Mesele görünmür. Özüm, mesele özü görünmür ha. Hemen mesele görünmür. Heh. Buyur. Normal şəraitdə 5.6 gram X2 qazı 7 qramdır. Buna görə 0.2 mol XH3 birləşməsi neçə qram olar? Mən birinci baxırıq ki 5.6 litri X2 qazı 7 qramdır. Mən bu 5.6 litri 7 qramsa 22.4 litri düşür X qram. X də çapırıq 28. X2 bərabərdir 28-ə, X də bərabərdir 14-ə. Burada deyir ki buna görə 0.2 mol XH mən neçə doğru görünmürəm. Birləşməsi neçə qramdır? Mən buradan da X-i 14 tapdığımıza görə MR-ni tapırıq XH3 üçün. O da eləyir 17. 1 molu 17 qramdırsa 0.2 molu X-di. X-di bəbəri də 3.4 qram. Belə gözəl. Sadə bir həll idi. Buyurun, sualınız varsa 17 ilə bağlı verə bilərsiniz. Cavablandıraq. Hər kəsə hər şey aydındır. Gözəl, təkəl olsun. 18-i kimi vermişdik? Deməli, Emilia. Emilia, sən sesin gəlirmi? Düzəldimi? Emilia burada durmuşalar. Emilia yoxdur. Tamam, Emilia məsələsi qalsın, sonra baxarıq. Rəmzi, 19-u göndərmişsən mi? Rəmzi. Mənə göndərmişəm. Göndərmişəm mən. Gördüm Rəmzi, bir dəqiqə indirək. Nisafranit. Ha. Bu ne ver oldu? Şurada bağlıyor. Ha, bunu ben vereceğim. Aha. Buyur. Remzi biraz karanlık düşüp. Neçə idi sen de? 19. Ha. Buyur Rizale. Beraber sadece atom olan beraber sadece atom olan etem ve beten birleşmeler karıştırılır.
Qarşıqda etenin kütləsinin, betenin kütləsinə olan nisbətini hesablayın. Mən burada mən burada bərabər sayda atomu olduğuna görə deməli. Əvvəlcə etenində 6 atom var, betenində isə 12 atom var. Bunları bərabərləşdirmək üçün mən mol sayılarını 2-dən çıxarmışam. Mən etenində 2x mol yazmışam, betenində x mol. Sonra mən mol sayı yerini qoymuşam, bir də kütləni hesablayıb yerini qoymuşam. Etenin kütləsi 28, betenindəki 56 olduğu üçün mən qoymuşam yerlərinə. Sonra mən 56x ixtisar gedir, bir qalır. Əslində düz yazıb. O da 2, 4, düzdür de. Orada 4, 8, 2 dəfə böyükdür. Bəli, onu da 2x kimi nəzərə alıb. Düzdür, düzdür. Çıxalım, yox. Əla, kimin sualı var? Kimin sualı var? Yoxdur. Əla. O zaman 20-ci tapşırıqdayıq, uşaqlar. 20-ni də götürmüşdü. Mən, Dəniz, özüm, mən. Nə deyir burada? Deməli, qarşıqda karbonun kütlə payı 80%. Qarşı, yenə getdi bu sistem tənliyə getdi bu yenə. Yaşı, sistem tənlik burada keçməyən kimdir? Bir dənə o, mən bilim. Kim sistem tənliklə məsələ həllini keçməyib? Tənliklər sistemi, iki dəyişənli xətti tənliklər sistemini kim keçməyib? Gözəl, hamı keçib. Yaxşı, o zaman başlayıq biz bunu yazmağa. Deməli, bir dənə məşğələ qeydlərini açaq. Emilia, sənin səsin hələ də yoxdur. Yəni ki, nəsə demək istəyirsən orada, amma təəssüf ki, biz səni eşitmirik. Çıqqıltı gəlir. Sən də de yəqin ki, amma səsin yoxdur. Bəli, bayaqdan da öz-özünə danışırsam, maalesef, maalesef biraz öyle oldu. Deməli, bunu götürdük. Aha, tamam, indirək bura. Aha, belə, bunda götürək buradan bir şey, götürək də bu, balaca olsun, böyük olanda, onu silmək də problem olur, bu yaxşı. Vəbşi, bir dənə belə bir şey eləyəcəm, məni gələn dəfə əziyyətdən xilas eləsin deyə, bir dənə bura, onsuz da biləm ki, qalmayacaq amma. Hər halda bunu burada saxlayıram. Gələn dəfələrdə oradan götürüb istifadə edə bilək deyə. Belə, başlayaq bu məsələni həll eləməyə uşaqlar. Deməli, bunu qoyaq bura, aşağı tərəfə. Əvvəlcə verilənlərimizi yazaq, sonra başlayaq qıraqda işləməyə. Deməli, qarışığın içində SH2 var və hidrogen var. Qarışıqda hidrogenin mol sayını məndən istəyir. Məsələ M-ortadır yenə də, yəni ki, M-orta və onun düsturu ilə gediləcək. Amma burada bir məsələ var ki, karbonun kütlə payı haqqında məlumat var. İndi karbonun kütlə payı haqqında olan məlumat əslində mənə çox şey deyir. Necə çox şey deyir? Çünki aşağıda ikinci molekul, yəni ki, hidrogen molekulun içində karbon yoxdur. Və karbonun kütlə payını bilməklə, mən əslində içərdə nə qədər hidrogen olacağını da təxmin edə bilirəm. Yəni belə bir imkanım var. Və gəlin, başlayaq ilk öncə. İndi biz ilk öncə nə yazaq? Yazaq ki, nü, dəmir yazaq, nü, yəni mol miqdarı, C2H2, C2H2-nin mol miqdarı. Buna yazaq x mol, bu belə olsun, geçsin, x mol. M orta olmadığı üçün, baxın, bura bir dənə fikir verin, M orta olmadığı üçün cəmini bir götürə bilmirəm. Niyə? Əgər M ortası verilsəydi bizə, deyərdik ki, hə, yəni, bir ümumidir, x-i budursa, bir çıxı x-i bu bir sidir. Amma burada m orta olmadığı üçün
Mən x-də 1 çıx x götürə bilmirəm. Məcbur x-dən y götürürəm. Yəni iki fərqli qaz olduqları üçün. Ona görə də x və y olur və sonda ona görə gedir sistem tənliyə düşür. Yəni ki, bunu başdan qeyd edeyim, bilək. Təbii ki, axırda bir izah verəcəm. Deməli, H2-ni də yazdıq və buna da yazdıq ki, y mod. Yəni iki fərqli qazdır. Və bunların hər birinin mənə kütlələri də lazımdır. Deyə bilərsiniz, niyə? Çünki kiçiyi mi tapacağım? Kiçiyi mi tapmaq üçün də mən bunların kütlələrini də bilməliyəm ki, vurum. Yəni düsturu bilirsiniz. C2, H, deməli 2 və bunu böyüdək. Belə. Aha. Bu da bizdə elədi. Orada verməyiblər, verməyiblər. 12-ni 2-yə 24, 26. Belə. Qram bölmə olunu da yazım. Vərdiş eləməyək. Pis vərdişlərə yələnməyək. M hidrogen. Hidrogeni də yazdıq. Və bunun üçün də yazdıq ki, 2 qram bölünsün nəyə? Mola. Gözəl. Bunların hamısı bizdə. İndi etməli olduğumuz tək şey nədir? Bunların kiçik yemlərini hesablamaqdır. Deyə bilərsiniz ki, kiçik yemləri niyə tapıram? Kiçik yemləri ona görə tapıram ki, sonra mən onlardan faiz tapacağım. Baxın, faizi böyük yemə görə tapa bilmərəm. Çünki qarışıqda karbonun kütlə payı deyir. Yəni ki, buna görə. İndi. Mən bu cür yazıram və burada yazıram ki, bunun M-nə qədər idi. Böyük yemi 26 idi, düzdür mü? Yazıram ki, bir dənə düsturu da yazım uşaqlar. Çünki bəziləri düsturu unutmuş ola bilərlər. Kiçik M bərabərdir. M vurulsun, deməli, nüyə. Ya da nü vurulsun demək. Yəni, eyni şeydir. O zaman da biz yaza bilərik ki, bunun M-nə qədər idi? Yuxarıda var 26. Vurulsun. Onun şey nə qədərdir? Mol miqdarı. Bir dəqiqə. O x götürülüb də. Bəli. Bunu x-a vurduq. Bunu da təxminən qısa şəkildə yaza bilərik ki, nə? 26x. İndi yazırıq M. Bu bir hansıdır? Hidrogendir. Yazdıq hidrogen. Bərabərdir. M-i 2-dir və vurduğum ədəddəki y-i oldurur onun yerində. Və bu da olur mənim üçün 2y. İndi ümumi kütlə, mən buna M cəmi yazacağım, yəni ümumi kütlələrin cəmi, bərabər olacaq. Aydın məsələdir ki, M, S, 2, H deməli. Bu kiçik M-i hamınız bilirsiniz də, bu qramla kütlədir. Yəni bunu bir də deyirəm. Üstə gələk, deməli M, H, 2-yə. Və burada da konkret qiymətlər olmadığı üçün, mən dolayısıyla bura yazacağım ki, 26x, üstə gələk, neçə girik? 2y. Bu mənim ümumi kütləmdir. Gözəl. Bura qədər hər şeyi yazdıq. İndi davam edək yuxarıda. Hesablamalara keçirik. Amma hesablamaya keçməzdən əvvəl bir şey daha yazmalıyam. Nə yazmalıyam? Burada yuxarıda bir məlumat daha var mənim əlimdə. Baxın, bizə deyir ki, məsələdə x-ın y-lə cəmi, baxın, orada yuxarıda deyir. Bərabərdir neçəyə? 6 mola. Yəni, bu məlumat da məsələ mənə verir. İndi burada bir məlumat da var. Gəlin, onu da sizin üçün dekod edeyim. Bir məlumat da var, onu da dekod edək sizin üçün. Deyir ki, karbonun kütlə payı. Əgər karbonun kütlə payından danışılırsa, ilk öncə mən burada M karbonu bilməliyəm. Yəni, təkcə karbon nə qədər kütlə tutur, bunu bilməliyəm. Hər molekulun içində 2 dənə karbon varsa, hər karbonun kütləsi 12 isə, ilk öncə 2-ni vururam 12-yə, yəni molar kütlə olaraq, və sonra da bunu vururam ümumi mol sayına. Yəni, bu maddənin ümumi mol sayı neçəsi ona. C2H2-nin mol sayında mən x götürdüyüm üçün bunu da axırda x-a vururam. Və nəticədə bu da mənim üçün 12, 2 eləyir 24. Bu da mənim üçün eləyir 24x. Buraya qədər gözəl. İndi keçirik tənliyimizin özünə. Məsələ burasındadır ki, baxın, deyir ki, burada bir dənə izah edeyim, sonra yuxarı gedək. Deyir ki, baxın, deyir bunu, bu karbonun kütləsini, ümumi kütləyə, yəni buna, bu var ya, bu burada işarələdiyim yer. Buna bölüblər və alınan cavabı 100-ə vurandan sonra qalıb neçə? 80. Yəni, bu mənim sistemimin birinci tərəfidir. Sistem tənliyi olduğu üçün mən işi şansa bıraxmayacağım və şeylə yazacağım. Yəni, equation-a gələk, kəsir xəttiylə yazacağım. Deyək, ayda, bu equation niyə oraya getirdi çıxdı? Ya, bura boş yerə equation indirə bilmirəm. İndirə bilməliyəm axı. Aha, gəldi. Deməli, equation və buradan bir dənə kəsir xətti götürək. Bizə bu lazımdır. İndi, baxın, deyir ki, kəsirin üstündə 24x, bu karbonun kütləsi, bölünsün kəsirin altında ümumi kütlə, yəni 26x, üstə gələk 2y, və kəsirin qarşısında,
vurulsun 100 faizden olduğu için. Beraber olacak ne ya? 80. Bu sizin birinci tenliğiniz. Yani ki birinci tenlik niye değilim? Çünkü bu sistem tenlikti. Bu sistemin birinci tenliğiydi. Sistemin ikinci tenliği daha rahattı. Bu ifade var ya. Ctrl C. Bu da sizin olur. Sisteminizin ikinci tenliği. Yani bu yukarıdaki ile bu aşağıdaki ikisi bir yerde sistem tenliği şeklinde həll olunur. Bir tane bunda mol sözünü silək. Bu da lazım değil. Aha. İndi bənə deyə bilərsinizmi ki, bu sistemi həll edə biləcək adam var mı bizim içimizdə? Yoxsa özüm mü yazacağım? Bir əl qaldıraq, sistem həll edə bilən var mı gələcəkdən? Mən birincidə əslində tapa bilərik cavabı. Necə tapa bilərik? Sonra ikincidə yerinə bilərik. Orada 24 var. 100'e 2400x beraberdi 80 vurulsun 26 vurulsun 2y'e. Onu ben hesapladım. Alındı 2x beraberdi y'e. 2x beraberdi y'e alınır. Aysa o. İndi əvəz etməklə aşağıdan x'e əvəz elə apar yuxarıda yerinə qoy. Yəni onda 3x 6, x'de 2 qalır. Aha, y'e x neçə çıxdılar? Bir dənə nədir? 4-dür. X 2, y 4. Süper. X 2 cəmi də 6 eləyir, düzdür. Y 2-də bərabərdir 4-ə. İndi X'i biz nə götürmüşdük başda? Hidrogen kim götürmüşdük? Bu götürmüşdük, təbii ki. Bu bizdə nə idi? Hidrogen. Tapdıq onu. Bu isə bizim üçün asetilen. Asetilen. Buyurun, indi suallarınızı verin. Çünki çox çətin məsələdir. Yəni belə sadə göründüyünə baxmayın. Əslində çətin məsələdir. Yəni düşüncə tələb edir. Baxın bir-bir. Mən sizə biraz vaxt da verim hətta 2 dəqiqə. Yavaş-yavaş baxın, sonra mən sual verim. Qutardıq. 2 dəqiqəniz tamamdır. Kimin sənəsə sualı var idi mi? Məsələni tam başa düşdünüz mü? Yaxşı, Emil aydındır məsələ, ümumiyyətlə. Çətindir yoxsa? Mənim belə mən başa düşdüm. Mən bir dəfə də videodan baxacağam. Tamam, gözəl. Belə başa düşdüm mənim nə oldu. Yəni, hamdan bir-bir soruşmuram. Yəqin ki, hamı baxdı. Sualınız varsa deyin. Yəni, lazımsa bir de izah edeyim başdan və s. Yəni, deyərsiniz. Yaxşı, bu da belə. Bunu bağladıq. İndi gəlin cəbir üsulu işləyir uşaqlar. Düz bir saatimiz 10 dənə məsələyə getdi. Əslə, bir saat getməyib. Çünki mən də 10 dəqiqə gecə gəlmişdim. Mən yazılarınızı qrup atar. Hə, onları istəyəcəm indi. Sadəcə olaraq, əvvəl bir şey soruşacaqdım, ondan sonra. Hamısını istəyəcəm. İndi burada bir məsələ var. Hər birinizin yazdığı 10 nümunə fərqli-fərqli nümunələrdir. Mən sizə tənliyi necə yoxlamaq lazımdır, onu göstərim. Yəni, yazdığımız tənlik, əmsalaşdırılmış tənlik düzdür mü, yoxsa səhvdir mi? Onu göstərim. Siz də öz tənliklərinizi yoxlamağı öyrənin. Amma ondan əvvəl sizə bir sual verəcəm. Kim bilirsə, əlini qaldırsın. Siz keçən dəfə evə əmsallaşdırma götürdünüz, düzdür mü? Yəni, evdə etdiyiniz prosesin adı əmsallaşdırma idi. Kim mənə deyər, əslində əmsallaşdırmada məqsədimiz nədir? Yəni, niyə o prosesi aparırıq? Neyin eməyə çalışırıq orada? Əsmər də görüm. Biz rahatlaşdırmaq üçün də düzdürüm. Neyi rahatlaşdırırıq? Yox, o cür deyil. Daha başqa kim var? Emil də görək.
Mənim tənliyim mənim hər iki tərəfini bərabərləşdirmək üçün. Neyini bərabərləşdirmək üçün? Daha da istəyirəm. Hər iki tərəf. Aha, Səma, sən deyirəm. Reaksiyaya girən maddələrin kütlələri cəmini reaksiyadan sonra alınan maddələrin kütlələri cəmini bərabər etmək üçün. Süper, cavab buydu. Maddə kütləsinin saxlanması qanununu ödəmək üçün. Nədir maddə kütləsinin saxlanması qanunu? Səmanın dediyi qanundur. Maddə kütləsinin saxlanması qanunu deyir ki, reaksiyaya nə qədər maddə girirsə, reaksiyadan bir o qədər maddə çıxır. Yəni, reaksiya zamanı maddə itə bilməz, maddə yox ola bilməz. Budur. Yəni, biz buna görə bu işi görürük. Hə, o zaman neymiş? Reaksiyaya girən maddələrin, əgər kütlələrinin cəmi, reaksiyadan alınan maddələrin kütlələrinin cəminə bərabər olacaqsa, onda deməli, saylar da eyni olmalıdır da. Və dolayısıyla biz hər bir atomu ona görə sayırıq ki, görək atomlar itməyib ki. Bilirsiniz, buna oxşuyor. Çox maraqlı bir bənzətmədir, amma tam da bizim əmsallaşdırma zamanı etdiyimiz budur. Təsəvvür edin ki, sinif rəhbəri 20 uşağı yığır, aparır Bakıya gəzməyə. Məktəbin qabağından sizi yığanda bir dəfə sayırlar ki, görək hamı avtobusa mindimi. Gedirsiniz Bakıya, tökülüşürsünüz bulvarda da indi orada idarə eləmək olmur ki, hər gedir bir marojuna yiyir, biri qaçəlliyə gedir, biri dənizə baxır belə elə. Qaydanda da hamınızı sahib yığırlar ki, avtobusa görək hamı buradadır. Yəni, bu əslində əmsallaşdırmadır. Yəni ki, reaksiya getdi, bir proses deyək də, buna məsələn dəniz gəzintisi bir prosesdirsə əgər, bu prosesin başı var, bir də sonu var. Və bu proses zamanı atomlar itməməlidir. Yəni, gəzinti zamanı uşaqlar yoxa çıxmamalıdır. Və biz buna əmsallaşdırma deyirik. Yəni, nə qədər gülməli olsa da bu budur. O zaman fikir verirsinizsə, biz, belə deyək, adətən ümumi uşaq sayına yox, uşaqların hər birinə baxırıq. Misal, ola bilər ki, nə olsun, misal üçün deyək, kim deyək, misal üçün, Turan avtobustan düşsün, amma Turanın yerinə başqa bir adam gəlsin, minsin avtobusa, sayın olsa, amma Turan orada olmaz. Başa düşürükmü? Bu zaman biz neyin edirik? Bir-bir uşaqlara baxırıq. Yəni ki, hər bir şagird avtobusa düşdüyü kimi minibmi? Yəni, hər kəs öz yerində oturubmu? Və bu, bizim əsas əmsallaşdırmadan gözlədiyimiz şeydir. İndi mən burada sizə tənliyi necə yoxlamaq lazımdır, bunu göstərim. Misal üçün, keçən dəfə bizim burada bir tənliyimiz var idi. Biz bunu cəbri üsulundan yazdıq və əmsallaşdırdıq. İndi, mən hardan bilim ki, mənim bu yekun əmsallarım düzdür. Yəni, bunu necə yoxlaya bilərik? Bunu yoxlamaq üçün, indi burada misal kimi bunu qoyduq. Bunu yoxlamaq üçün uşaqlar, tənliyin düz olub-olmadığını yoxlayırıq. Yəni, belə deyək də, siz bir əmsallar tapmışsınız, amma bilmirsiniz, bu düzdür ya yoxdur. İndi deyirsiniz ki, ilk öncə burada yazsınız ki, sol, qarşısında yazsınız ki, nə? Sağ. Yəni ki, hər bir atomu solda və sağda sayacaq. Yəni ki, arada da nə olur həmişə? Bərabərli işarəsi. Yəni, tənliyin solu bu yandı, tənliyin sağı da yandı, o biz tərəfdir. İndi, sizin etməli olduğunuz iş odur ki, bunları bir-bir sayasız. Yəni ki, misal üçün, burada kim var? Azot var, hidrogen var, bir də oksigen var. İndi, gəlin bir-bir başlayaq. Tənliyin bu tərəfində, yəni sol tərəfində nə qədər azot var? Kim deyər mənə? 4 dənə. 4 dənə. Doğru, 4-ü bura yazdıq. Sağ tərəfində nə qədər azot var? Gedin, sayın, görün. Bəlkə bərabər deyil. 4. 4 dənə. Bu bərabərdir. Bu getdi aşağı. Hidrogen burada nə qədərdi? 12. 12 dənə. Bu tərəfdə nə qədərdi? 12. 12. Neçə üstə gəl, neçə? Ya da hamısı bir yerdədirmi? Hamısı bir yerdədir. 6 vurulsun 2 şəkilində. Doğru. 12 eləyir. Belə. Gəldi oksigenə. Burada oksigen nə qədərdi? 10 dənə. 10 dənə. 10 dənə deyəndə vurmanı da deyin. Çünki digərləri izləyir. 5 vur 2 şəkilində düzdür. 10 eləyir. Burada nə qədərdi? 4 dənə istəkəl 6 dənə. Nə qədər? 4 üstə yal 6 şəkilində, bəli. Bu da eləyir nə qədər? 10 dənə. Gördünüzmü? Əgər bunlar hamısı düzdürlərsə, deməli, mənim tənliyim də nədir? Düzdür. Yəni ki, tənliyi əmsallaşdırmaq ümumiyyətlə atomları saymaq deyil uşaqlar. Hər bir atomu və element atomu bir-bir saymaq deməkdir. Budur tənliyi əmsallaşdırmaq. İndi mən sizə bir dənə də belə bir şey yazmaq istəyirəm. Bundan kopyasını alım. Baxın, reaksiyalar get-gedə niyə mürəkkəbləşirlər? Bir dənə bunu anlatmaq istəyirəm sizə əvvəlcə. Misal üçün, deyirsiniz ki, O2 keçdi nəyə? O3-ə. Bu, ən sadə bir tənlikdir. Niyə? Çünki neçə element iştirak edir burada?
1. Doğru. Bir element işte. Hangi elementti? Oksijen. Oksijen elementi. Bakın bir element sayıram. Yani sağda ve solda 10 sayıram. Bu denge beraberler mi? Hayır. Beraber değiller. Nece diyecek ki beraberleşsinler? El kaldırarak fikir bildirerek biraz kaos olmasın. Sema, Esmer de göreyim. Neyini yerik? Ağaçı elementi. Yok, indekse deyebilmərəm. Bakın, indekse deymək artık şey eləməkdir, yəni elementi dəyişdirməkdir. Biz siz indekse deymək nə deməkdir? Bayaq ki misal var idi. Deməli... O-2-2 H artırır, H O-2 olmalı. Yo, bir dəqiqə, səbirli ol. Bax, bayaq ki Turan misalı var idi. Turan düşmüşdü, yerinə başqa adam binmişdi da. Təsəvvür edir ki, gətirib o başqa adam ki var, Turan olmayanda. Onu gətirib Turanın ailəsinə təhvil versən ki, narahat olmuyor, say düzdür. Yani benim olmur axı, yani biraz düz çıxmır da. Aha, de görüm. Ne yaxşı, Əsmər deyirsən nəsə yoxsa? Demirəm. Demirsən, teşekkürler. Kim var orada, Rəmzi buyur. Ben maddə aynı olduğuna görə və başqa maddə olmadığına görə indekslərdəki rəqəmləri əmsal yazırıq. Yox, indekslərdəki rəqəmi əmsalı yazırıq. Bilmiyorum, onu da onu kimden eşitmişsin, elə bir kısa yol var vs. Yok, çarpazlama eləyim. Çarpazlama eləmək daha yaxşı. Kimse danışır deyəsən, sesi bizə gəlmiş. Sesin kimi... gəlir. Emilia axır ki, sesin gəlir, bəli. Nə olmuşdu orada, Emilia? Ay, demək ki, saatdı danışıram, şükür gəldi sesim. Nə olmuşdu ki, nə məsələ idi? Heç özüm də bilmirəm, nə qədər çıxıb gedim, indi gəldi sesim, şükür. Gözəl, sən burada bir məsələn qalıb, onu izah edersen. Bir dən bu izahı bitirək, yaxşı mı? Yaxşı. Tamam. De Nermin'de. Ne deyirsən? Ocaq məhlədə gətiririk. İkinin... O üç olanın indeksinde 2 yazırıq. O iki olanı 3 yazırıq. Doğru. Yəni ortaq məhrəş demeyek buna. Bunun bir adı var riyaziyyatda. Əkop deyirsiniz, değil mi? Evet. Ən kiçik ortaq bölünən bəli. Əkop gətirirsiniz, sonra belə təyin edirsiniz. Və bayaq deyilən də təxminən düzüydü. Yəni say bərabərləşsin. Yəni, mən bu tərəfdəki 3'ü 2'ye vursam və bu tərəfdəki 2'ni 3'ye vursam, sayılar neyin yer? Bərabərləşir. Gözəl. Bura qədər hər şey aydındır. Bu deyir, şeydir, beginner level'dir da, yəni bu bildik. İndi gəlin biraz işlər qarışsın. Başlayaq. Deyirsiniz ki, misal üçün, ən sadə bildiyimiz tənlik. H2 üstə gələk O2. Alınır nə? H2O. H2O. Ha, indi burada düzdür mü əmsallar bu dəqiqə? Xeyr. Yox, baxın, mən nə sual verirəmsə ona cavab verim. Mən prosesi onsuz da idarə edirəm. Siz qabağa qaçıb başqa sual cavab verməyin. Mən sadəcə dedim ki, düzdür mü, səhvdir mi? Səhvdir. İndi bir nəfər əlini qaldırsın və mənə səhvin nədə olduğunu desin. Niyə səhv olduğunu? Rəmzi buyur. Bu doğru olmadığın yox, həm də müəllim səhv çıxır. Mən H2-də əmsal 1-dir, O2-də əmsal 1-dir. Mənsur H2-O-da da əmsal 1-dir. Biri ki, hidrogen uyğun gəlir müəllim, amma oksigen uyğun gəlmir. İlkində mənim oksigen 2 olur. İlkində oksigen 2 olur, öbüründə mənim ancaq 1 olur. 1 olur, doğru. Buna görə də uyğun gəlmir. İndi mənim düzəltmək istədiyim ilk öncə kimdir? Oksigendir. Amma mən oksigeni düzəltmək istəyəndə, fikir verin, nəyin sayı qarışmağa başlayır? Hidrogenin, bəli. Artıq hidrogen bu tərəfdə 4 doyanda 2-dir. O zaman mən gedib hidrogeni də təzdən nə atıram? 2 atıram. 2. Aha, indi gəlin sonuncu tənlikdə mən sizə cəbri üsul məsələsini başa saldım ki, cəbri üsul nə üçündür? Misal üçün təsəvvür edək ki, bir maddə yanır. Misal NH3. Yanma deməkdir, indi buna. Yaxşı yanma deyək, yanma olsun. Yanmasını yazaq. Deməli, N2. Üstə gələk. H2O. Belə. İndi, baxın, burada neçə element iştirak edir? Yuxarıdakilərdən fərqli olaraq. 3. Doğru. 3 element. Gözəl. İndi, səhv olduğunu bilirik. Çünki ən azından azotu orada 2, burada 1 görürük. Amma problem odur ki, artıq bunu düzəltmək yuxarıdakı qədər asan deyil.
Baxın, bir şeye fikir verməyinizi istəyirəm. Reaksiyada iştirak edən maddələrin sayı nə qədər artırsa, sizin tənlik bir o qədər mürəkkəbləşir. Bəli, artıq bunu üsul istifadə etmədən nə etmək olmur? İşləmək olmur. İşləmək olmur, doğru. O zaman burada üsul olaraq nə edirik? Deyirik ki, bu əgər bir tənlik olsaydı, yəni riyazatdan bildiyimiz bir tənlik olsaydı, mən ən azından bunların əmsallarını x, y, z və bir də nə götürərdim? T götürərdim. Və x, y, z, t bizi yormasın deyə biz özümüz bununla götürürük. A, B, S, D. Varsa E, F, G, H belə-belə gedir. İndi, bunu götürəndən sonra əslində mənim etdiyim burada var idi, yoxlama aparırdım. Bir dəqiqə, haradaydı? Hə, burada. Yoxlama aparırdım, sağı sol sayırdım. Əslində onu eləməyə çalışıram burada da. Sadəcə olaraq, sağı solu sayanda məçullarla bir yerdə sayıram. Baxın, əslində onu eləyirəm. Fikir verin bura. Deyirəm ki, misal elementlər tökürəm bir-bir. Azot, oksigen, bir də nə? Hidrogen. Hidrogen qaldı arada, hidrogen. Hidrogen, azot. Azot, hidrogen, oksigen, bəli. İndi yenə də yazıram bura, deməli, sağ. Bu tərəfə də yazıram yenə nə? Sorry, sağ bir yana. Sağ bir yana, sol bir yana, sağ bir yana. Səhv yazdım. Şəkil bizim tərsimiz bir məsələsi aldatdı məni. Sol bir yana, sağ bir yana. Arada bərabərliyi də qoyduq. İndi baxın, bayaq eləyirdim, əmsallara vurub yazırdım. Onu eləyirəm. Sadəcə problem nədir? Deyin görün, problem nədir? Əmsal yoxdur. Əmsal. Əmsalın yerində nə var? X-dir, Y-dir, Z-dir, T-dir, bunlar var da, düzdür mü? Aha, indi azot üçün başlayıram bu yan saymağa. Burada azotun sayı X-dir. Başqa azot var mı? Yoxdur. Əla, keçirəm bu tərəfə. Burada azotun sayı nədir? 2Z. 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 Bərabərli işarəsi də onu deyir ki, deməli, bu sayı nə olmalıdır? Bərabər olmalıdır. Bərabər olmalıdır. Bərabər. O zaman mən yaza bilirəm ki, azot üçün x bərabərdir nəyə? 2z. X bərabərdir 2z. Aysa, yəni mənim elədiyim əslində budur. Cəbri üsul əslində elə belə göydən düşən üsul deyil. İndi hidrogen gəlin sayaq. Burada nə qədərdir? 3x. 3x, doğru. Bu tərəfdə nə qədərdir hidrogen? 2. 2t, doğru. 2t, bunu da buraya yazaq. Deməli, 2t. Gəldi aşağı. Oksijen burada nə qədərdir? 2 y. 2 y. Doğru. Bu tərəfdə nə qədərdir? T. T. Sadəcə T. Doğru. Sadəcə T. Gözəl. İndi tənliklər çıxdı mı? Çıxdı məncə. Baxın. Azot üçün yazacağım tənlik olacaq ki, x bərabərdir. Deməli, 2 z. Hidrogen üçün yazacağım tənlik olacaq ki, 3x bərabərdir 2t-yə. Bunun üçün də yazacağım tənlik olacaq ki, nə? 2y t-dir orada, z-dir. 2y bərabər t. İndi, burada qəşək tənliklər alındı. Bu tənlikləri aldım. Mənə bir şey maraqlıdır. Bunları necə həll edeyim? Yəni ki, üçünü bir yerdə. Bir dəqiqə. Üçünü bir yerdə həll etmək istəyirəm. Və problem oradadır ki, riyaziyyatda bu cür bir tənliyi həll edə biləcək üsul yoxdur. Məsələn, Qauss üsulu var. Qauss üsulu belə üçlüyə gedir. Yəni ki, x, y, z olanda gedir. Yəni bizim kimi... Mən bura seçmə üsulu eləmək olur da. Seçmə üsulu. Aysa, mən də onu gəlirəm. Bəli, Emiliyə üçün keçdi qabağa. Seçmə üsulu, bəli. Yəni, o cür bir şeylə eləmək olmur. Ona görə də biz burada seçmə üsulu eləyirik. Yəni, biraz seçmə üsulunun da bizə uyğun tərəfi nədir? Birinə qiymət vermək. Birinə qiymət vermək deyəndə eləsinə qiymət verirsiniz ki, digərləri çox rahatlıqla neynəsin? Aşkar olsunlar. Yenə deyirəm, cəbri üsul ideal üsul deyil. Yəni ki, onun da çatışmazlıqları var. Yəni, istənilən bir əmsallaşdırma üsulunu özünün çatışmazlıqları var. Bunu indi işlətdikcə görəcəksiniz. Sadəcə olaraq, digər üsullara baxanda cəbri üsulu əgər axıra çatdıra bilsəz, sizə 1 yox, 2 yox, 3 yox, bütün əmsalları bir yerdə verir. İşləmişsiniz də indi evdə, yəqin ki. Bütün əmsalları sizə hamısı bir yerdə çıxarır. Ona görə cəbri üsulu sevin və nə edin? Öyrənin. Bu
Bu cevriz ol. Gel indi bunu işleyek. İndi mən bir nəfərdən... Bir dəqiqə Emilia. O cür yox. Əgər başlayırsansa, sən bir-bir bizə izah elə ki, nəyə hansı qiyməti verdin və digərlərini necə aldın. Çünki hamı bizə qulaq asır, hamı öyrənmək istəyir. Orada məsələn Z-dən başlayırıq. Z-də bir qoyanda alınmır. Z-ə 2 qoyuram ona görə. Bax, yenə deyirəm. Z-ə 1 qoyanda niyə alınmadı? Bunu da izah elə. Çünki hamı səndən alınmır. Z-ə 1 qoyuruq. X olur 2. X 2 olanda orada aşağıda tənlik var. 3X olur 6. T olur 3. T 3 olanda isə 2 qırğın cavabı 1.5 olur. 1.5 deyilə bir əmsal yoxdur. Yəni, əmsal tam olmalıdır. Aha, indi burada Emiliyaya biz bir düzəliş verək. Emiliya, indi burada 3 dənə tənlik var deyə, sən o 3 addım sonrasını görə bilirsən. Bu hamınıza aiddir. Amma sənin burada bir 5 dənə tənliyin olsa və bilirsiniz ki, nə qədər çox elementiniz var, o qədər çox tənliyiniz var, bunu bilirsiniz. Reaksiyada nə qədər çox element iştirak edirsə, misal üçün, məndə 3 element var, 3 tənlik var. Və 5 element olsa 5 tənlik, 10 element olsa 10 tənlik. Yəni, bu artır. İndi problem nədir, Emiliya? Sən şahmat oynamağı bəlkə də sevirsən. Yəni, neçə gediş sonrasını görə bilirsən, onu mən deyə bilmərəm. Amma 5 dənə tənlik olanda burada, sən o 5-ci tənlikdə harada kəsir alınacaq, bunu buradan görə bilməzsən. Yəni, onu görsən, onda sənin yerin burada görsən, Oxford'da sənət ver. Get buradan. Yəni, o mənada. İndi, onu görə neyini edir, Emilia? Qaçmırıq. Yəni ki, misal üçün, bir verdik kəsirə düşdüsə, qaçmaq lazım deyil bundan. Qoy, bir verək, kəsirə düşsün. Kəsir düşəndə nə eləməliyik əslində? Kimdir? Vurmalıyıq onu. Nəyə vurmalıyıq Emilia? Vurmalıyıq bir olana qədər ikiyə vurmalıyıq. Yəni tam ədəd alana qədər vurmalıyıq yəni. Bilim, hamı dedi, mən bizi iki söhbətinə münasibət bildirəcəm. İkiyə vurmuruq uşaqlar. Kəsirin məxrəcinə vururuq. Məsələn, kəsirin məxrəci 3-dürsə 3-ə vururuq. Yəni kəsirdən ədədi necə azad edirik? Riyaziyyatdan bilirsiniz. Kəsirin məxrəcinə vurursunuzsa, vuruqla məxrəc ixtisar gedir və kəsir olmur. Odur bizim işimiz. Yaxşı? İndi, Emilia, Z-ə 1 versən nə olar? Getdik. Z-ə 1 verdik. Z-ə 1 verəndə X-2 Aha. T-3 T-3 necə gəlir? T-3 gəlmir axı. Mənim 3 gəlir. 3 gəlir. 6, hə, düzdür. Doğru. 2T bərabərdirsə 6-ya. Buradan da T bərabərdir 3-ə. Nə qaldı əlimizdə? Olur. 1.5. Ay, 1.5 olmur. Salma da kəsirə. 3/2 dropla məli. 3/2 dropla, bəli. Nə idi orada? Y idi də tapmadığım sən. 3/2 dropla özü 1.5-dir də. Ay, sol. İndi sıxıntı orada deyil ya. O 3/2 kimi qalanda mən məxrəcə vurub azad edə bilərəm. Amma sənin dediyin kimi onluq kəsir kimi qalanda mən onu nə tərk məxrəcdən azad edeyim. O avtomatik olanlara bilinir, 2-yə vuranda 2 olur. Yox, indi bildim mi? Sən yaş fərqini də nəzərə aldı. İndi sən bunları bir dəfə quruq eləmsən, baxmışsan, öyrənmişsən, indi bu bəni adəmlər neynəsin bə? Yaxşı mı? İndi, dəyişdiririk uşaqlar. 2-yə vuracaq hamısını. Z artıq 1 deyil. Z-i 2-yə vurduq neçə elədi? 2. Aha, Z-in təzə qiyməti. Z bərabərdir 2. X-in təzə qiyməti. 4. Bəli. X bərabərdir 4. Gözəl. Burada hələ də X-dir. T-nin təzə qiyməti? 6. Bəli. T bərabərdir 6-ya. Və Y-in təzə qiyməti? 3. 3. Yerinə qoyaq mı? Qoyaq. Qoyaq görək. Bəlkə səhv yazmışıq. Ola bilər də yəni. Ctrl-C. V. Çox getdi. Hə, belə yaxşı. Hə. X-i nə almışdıq? Hani X-imiz? 4. 4 burada. X-i nə almışdıq? 3. Həla. Z-i nə almışdıq? Z-i. 2. Həla. T-i nə almışdıq? 6. Yoxlayın. Gölüm yoxlaya bilirsiniz mi? Kim yoxlaya bilmişsə əlini qaldırsın. Desin ki, müəllim, mən yoxlamanı bilmirəm. Yəni, nə tər yoxlayacağımı bilmirəm. Buyurun, kim yoxlamağı bilmirsə əlini qaldırsın və mən ona tənliyi yoxlamağı öyrədim. Sağın solun bərabər olduğunu bilmək üçün.
Aha, esmer yok diyebilir misin? Ha, tamam, izahleyeyim. Hemen fikir verim. Her bir atomu sağda ve solda yokluyorum. Bakın burada yazmış oraya. Bu hissede. Sağ sol yazmışıq. O neyliydi aslında? Deyirəm ki azot. Solda ne kadardı? Bak 4 tane azot. Fikir ver bura. Bak 4 tane. 4 vur 1 daha. 4. Sağda ne kadardı azot? 2 vur 2. 4 vur 1, 2 vur 2'ye beraber değil mi? Beraberdi. Yani 4 vur 1 de 4 eləyir. 2 vur 2 de 4 eləyir. Demek ki azot için her şey nədir? Əla. Yaxşıdır. Yeni keçdi hidrogene. Hidrogen burada ne kadardı? 4 vur 3. Neçə eləyir? 12. 12. 12. Hidrogen bu tərəfdə nə qədərdir? Hə, çıxıram. Tamam Nərmin. Çıx sonra videoya baxarsan. Zabit sonuçta 7'dir. 12. Aha. 6'ını vuranda 2'ye. Bu ne kadar eləyir? 12. 12 eləyir. O zaman bu da beraberdi mi? Ben. Beraberdi. Oksijene geldik. Oksijen burada 3'ü 2'ye vurduk. Neçə eləyir? 6. 6. Burada oksijen. 6'ını 1'e vurduk. 6. 6. Bir şey. Her şey aydın yoksa yine sual var. Aydın. Turan buyur. Nasıl sual var idi? Hayır, benim elim dedi. Sıkıntı değil. Oldu uşaklar. İndiyim. Ben çok isterdim ki bizim bir tane elave günümüz kalsın. Bakın görüm ki aşk kalaydı. Size bir şey daha vereceğim tapşırık kimi. Ama kalmasa günümüz ki plan üzere işleyirik bilirsiniz. O zaman pisti. Ekstra tapşırık kimi geleceğim. Bugün ayın demeli 8'i deyim. Məlim, biz yazdığımız tənlikləri göndərək qrupa, yoxsa necəsi gələn dərs baxırsınız? Onları alıp bakmalıyam bir. Çünkü bir derste yok olanlar şey değil. Çünkü her hansı da ayrı ayrıdır. Tek çare oldu ki gerek alım hamısını. Bakın. Bu hansıdır? Mən bu inayın bekli deyim. I'm sorry. 5'i deyim. Ben 8'de niye bakıyorum? Süper. Tam da yerine düştü. Geçen. Tertip olunması ve cebri sol. Süper oldu. Böyle. Bunun burada olmalı. Erli oldu. Ben düşünürdüm çünkü vakit geçip geçmeyeyim. İndi. Bakın. İndiye kadar serbest vermiştim tapşırığı. Yani flexible'ıydı. Ne isteyirdiniz onu yazırdınız. Onlar hiç. Onlara hatasız ben bakacağım. Yoklayacağım. Hatta daha güzel olar ki ben onları yoklaya bir videoda çekeyim. Videonun üzerinde diyeyim. Ve artık hatta siz onları özünüz de yoklayabilirsiniz. Ben onu göre sakladım. Emilia değeri niye geciktirdin diye. Çünkü yoklama kaydasını öğrettim ki siz özünüz yoklayasınız. Yani eğer sehftirse sehfi mene niye göndersiniz ki? Yani özünüz yokluyorsunuz. Görürsünüz ki sehfti. O zaman düzeldirsiniz. Veya deyirsiniz ki alınmadı. Böyle sual koyursunuz. Hele göndersiniz mene. Bu böyle. İndi ben bir şey eləmək istedim. Bir dakika uşaqlar. Hangi benim o faylım? Bir dakika faylı götürürüm. Çok senada atmışıq. Fayl tapamıyorum. Şimdi nümuneler var idi. Tənik nümuneler. Değil mi? Ha, tapdım. İndi, indiye kadar bu serbestliydi uşaqlar. Chrome'un teze funksiyasını hiç beğenmedim daha. Yemiş aşağıdan atılırdı. Bir dakika söz vereceğim. Bir de özür istedim. Uşaqlar, indiye kadar serbestliydi. Yani ne istediniz yazırdınız da. Şimdi bu defa serbest değil uşaqlar. Yayıncı mıyım benden ama ben istedim ki siz biraz çetinlik görəsiniz. Şimdi serbest değil. Serbest değil. Bakın 10 tane mən vereceğim. Yani mən tapşırıq vereceğim. Siz onları işleyirsiniz. Cəbris olan işleyirsiniz de. Özellikle ki bu sadelerinden yok. Biraz mürekkeplerinden vereceğim. Bayıla burada 13 tane değil. Demokrat görev 13. Bence olar. 13 olsun. Koy 10 olmasın. Rahat. Bakın Ben bu vardı 13 38 tane değildi. nece? 38 tane değildi. Harda? Ha, o birisiydi. Karıştırdım ben Yok şimdi. yok yok. Yok yok. Burada 13 tane. Kontrol C. Bu 13 taneliğin her birini bir emsallaştırırsınız. Bakın kimler önceki derste ne emsallaştırdılar onu diyebilmeli ama o serbestliğiydi de öğrenmeyeniz için. Bu ise ev tapşırıldı. Burada izahlarıyla istedim. Bakın deftere her birinin izahı ile yazsız. Misal için ne demek istedim? Bir tane fikrimi tam çattırım. Misal için 9. tənlik düz mü? Ferim SO4 parçalanır. Ferim 2 O3, SO2 O2 düz mü? Mənə sadece emsallar lazım değil. Onları ChatGPT de verir, Bard da verir, Google da verir. Mən onu istemiyorum. Cebir üsulundan yazırsınız, ona göre 13 tane veririm. Çok ona göre vermiyorum.
bir bir yazırsınız. Yəni A, B, C, D-ni necə qoydunuz, hansı tənliyi hesabladınız, qiymətini aldınız. Gələn dəfə deyəcəm ki, misal üçün 7-nin həllini Əsmər göndərsin və ya 5-in həllini Emil göndərsin. Belə-belə biz bunlara burada bir-bir baxacaq. Ona görə həlli ilə bir yerdə istəyirəm. Hər kəs aydındır mı? Bəli, aydındır. Aydındır. İndi kimin sözü var, əl qaldırsın. Kimin də sözü yox. Yani Emil sözü. Emil buyur. Bəli, məsəl üçün mən burada mən 12-cidə NH4 mən 2 dəfə təkrarlan. Mən burada üstə gəl işarəsi qoyulur, yoxsa mən 2 dəfə olandan sonra hələ Chrome-un dalınca yazılır. Biz sizdən formul çevirməyi öyrənmişdik mi? Kim deyər? Bəli. Formul çevir daha. Mötərzəni aç. Niyə elə saxlayırsan ki? Yox, mən açandan sonra mən orada aralarında üstə gəl olacaq yoxsa yox. Onu soruşuram. Mötərzəni açanda niyə ki? Orada N2H4 o. N2H8 olacaq da. N2H8 Chrome Q7. Sən nə bilirdin? Yox, mən soruşuram ki, məlim. Biz N2H8 üstə gəl Chrome O7 yazıcıya yoxsa yox? Onu soruşuram mən. Yox, Chrome O7 onun içindədir. O hamısı bir formullar. Hamısı bir şeydir yəni. Ya, hamısı bir şeydir deyəndə bir dənə o haqqında... Yəni ki, NH4 mən o Chrome O7-lə bir şey olacaq da. Bax. Belə deyək. bu şeydə Kurtlar Vadisində Memati'nin başı səhnəsi var. Yəqin ki, hamınız ona baxmışsınız. Baxmışsınızsa bir dənə emojilərlə bildirin. Deyir bana... Baxmamışsınız. Orada deyir ki, Zaza gəlir Polada deyir ki, bana deyir Memati'nin başını ver. Ve deyir, verəcəksən mi? Deyir, verəcəm təbii ki. Oturur maşına, deyir, bəs Memati'nin başı. Memati'nin şəkilini cırır, başını verir. Deyir, ala bu da sənə Memati'nin başı. İndi, məsələ budur ki, bu niyə yadıma düşdü? Sən bu NH4 2-ni ayırıb, Chrome 2 O7-ni ayıranda Memati'ni başından ayırmış olursan. Başa düşdün? Olmaz elə. Çünki o NH4, 2 Chrome, 2 O7 bütöv bir molekuldur. Sən onun qolunu, budağını, başını, quyruğunu qopardanda artıq o diri molekul olmur. O başqa molekul olur və ya ümumiyyətlə molekul olmur. İndi aydındır mı niyə ayıra bilmirik? Bəli, mənim aydındır. İşte, Memati'nin başını yaddan çıxartın. Başqa nəsə sualınız var mı? Əsmər deyək. Mən bunların həllini atmayacaq indi qrupa yazılarımızı. İndi bir şey dedim. Bax, yenə təkrar edirəm. Qoy videoya da düşsün. Həlləri birinci özünüz yoxlayırsınız. Çünki mən sizə yoxlama qaydasını öyrətdim. Əgər həlləriniz səhv deyilsə, atın. Səhvdirsə, düzəldin. Başa düşdünüz? Sual var? Başqa? Yoxlama qaydasını da bu videoda izah eləmişəm. Açıb baxarsınız. Başqa sual var? Yoxdur. Xeyirlə. Oldu o zaman. Gecəniz xeyirə qarşı. Çox yordum sizi bugün. Hələlik. Sağ olun. Sağ olun. Sağ olun. Hələlik.